sığorta şirkəti, bəli, sığorta ödənişini ödəməkdən imtina edərsə, sığortalı nə etməlidir? Qanun baxımından araşdırmalı. 883-dən başlayır qanunvericinin mülki məcəlləmizin 50-ci fəslindədir. Buradan başlayıraq. 942-ci maddəyə qədər olan qisim sığortaya həsr olunmuş olan bir fəsildir, 50-ci fəsildir. Bu fəsildə konkret bir norma mövcud olmasa da, bu normalardan istifadə edərək belə qənaətə gəlmək olar ki, sığortalı sığorta nəzarət orqanına bu nöqtəyi nəzərdən bir ərizə ilə şikayət edə bilər. Əgər bu da nəticəsiz qalarsa, sığortalı öz hüquqlarını təbii ki, ən təbii yol kimi məhkəmə vasitəsilə araya bilər, axtara bilər və bu nöqtəyi nəzərdən sığorta ödənişinin ödənilməsinə nail ola bilər. Amma sığorta ödənişini tələb edərkən özündə mövcud olan bütün sənədləri əlavə etməli və hüquqa, bu həqiqətən də sığorta ödənişini tələb etmək hüququna malik olduğunu sübut etməlidir. Təbii ki, biraz praktiki bir məsələ olduğu üçün də sığortalıların burada hüquqşünaslarının xidmətlərindən istifadə etməsi faydalıdır.